4 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağın kupçasıdır, ətrafı yaşayışdır. Fasadı aqlay daşlarla üzlənib. Həyətə girişdə sol tərəfdə sanitar qovşağı da var. Həyət qapısı jalüz qapıdır. Ağac və güllər də əkilib. Evin də dörd bir tərəfinə keçid mümkündür. Qarşısında da eyvanı var. Yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir. Ayda Parkın arxa hissəsidir. 322 nömrəli məktəbə tam yaxın məsafədədir. Burada zirzəmisi monolit betondur. Evin qiyməti 210 min manat, sənədi kupçadır. Yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsi. Eyvanı, manqalı və bu hissədən də arxa hissəsinə keçid var. Arxada da kombi damı var. Dəhliz yer isti poldur, sənədlər qaydasındadır. Sağ tərəfdə qonaq otağı, pəncərəsi həyətə baxır. Bir otaq, ikinci yataq otağı, üçüncü otaq. Bu yataq otağının daxilində də hamam və sanitar qovşağı var. Və burada dəhlizdə olan hamam və sanitar qovşağı, yeri də isti poldur və mətbəx, eyvana çıxış var. Evin qiyməti 210 min manat, yerləşmə yeri Buzovna qəsəbəsi.